Donetsk vilayətinin Liman rayonunun Drobuşova kəndindən mühasirədən ağır itkilərlə çıxan və Luqansk vilayətinin Şəsti şəhərinə gələn qondarma qurumun əsgərləri küçədə yaşamaq məcburiyyətində qalıb. Yeməksiz, susuz qalan, yatmağa yerləri olmayan əsgərlər qohumlarının onlara gətirdiyi ərzaqla qidalanır və çadırlarda yaşayır. Buna səbəb komandanlığın əsgərlərə sahib çıxmaması və fərarilikdə günahlandırmasıdır. Может, он опять магазин? Давай. Что? Да. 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 Да.